23 yaşlı bir gəncin bu hadisəni bu şəkildə törətməsində mənə səbəblən bir cəmiyyətin yox, birbaşa məhkəmə sistemində işləyən Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimlərinin birbaşa rolu var. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdən mən Şamil Emin sizinləyəm. Qonağım isə 3 il öncə öldürülən Emin Səfərovun anası Məlahət Səfərovanın hüquqlarını müdafiə edən Mübariz Məsimoğludur. Mübariz müəllim, xoş gördük sizi. Xoş gördük Şaman müəllim, mən də Kanal 13-ün seyircilərini bəri başdan salamlayıram. Onlara can sağlığı, ailə xoşbəxtliyi, vətən saadət arzulayıram. Təşəkkür edirəm. Mübariz müəllim, Kanal 13 olaraq daima Emin Səfərovun cinayət işi ilə bağlı məhkəmə prosesini diqqətdə saxlamışıq və ictimailəşdirmişik. Ancaq son məhkəmə proseslərindən məlumatsızıq. Bu barədə nə deyə bilərsiniz? Vəziyyət nə yerdədir hazırda? Məhkəmə prosesi artıq sona çatıb. Məhkəmə prosesinin sona çatması hesab edirəm ki, bizim qarşıya qoyduğumuz məqsədə nail olduq. Nail olmaq bundan ibarət idi ki, biz ədalətli olaraq şübhələnirdik ki, bu cinayət hadisəsini təkcə Həsən Tağıyev törətməyib. Bu hadisənin təşkilatçısı və əsas iştirakçısı Zaur Yusifov olub. Amma əsrar olsun ki, Bakı Ağır Cinayətlər Məhkəməsində işə baxılarkən bu iş ədalətsiz aparıldı və o İlham Mahmudov, hörmətli bir hakim deyək belə ki, sədirliyi ilə verilən hökum hesab edirəm ki, tamamilə qanuna zidd bir hökum idi. Cinayət törətmiş bir adamı heç bir səbəb olmadan açıb buraxmışdı. Yəni, bunun açıb buraxılması da cəmiyyətdə xeyli rezonans doğurmuşdu. Bildiyimiz kimi, Məlahət xanım xeyli bu işlərdən sonra mətbuat vasitəsilə dövlət başçısına, ölkə başçısına, prokuratoriyaya, dövlət orqanlarına, məhkəmələrə xeyli müraciətlər elədi və çəkilişlər apardı. Və sizin kanal olaraq da bu işi daim diqqət mərkəzində saxladınız. Mən hesab edirəm ki, bu da əsaslı bir dönüş yaratdı, ictimaiyyətdə əsaslı bir fikir yaratdı ki, bu iş ədalətsiz aparılmasaydı, bu qədər ürək yanğısı ilə sözlər deyilməzdi, bu qədər müraciətlər olunmaz idi. Mən bəri başdan onu deyim ki, ilk dada sizin televizyada biz çıxışımızı verəndə demişdik ki, məhkəməyə göndərilmiş cinayət işi Bakı Ağır Cinayətlər Məhkəməsindən başqa məhkəmə işlərin protokolları işə əlavə edilmişdi, yəni cinayət işinə. Ona görə məhkəmə birinci hazırlıq iclasından işin təzədən sahmana salınması üçün qərarla geri qaytarmışdı. Bakı Ağır Cinayətlər Məhkəməsinə qaytarmışdı. Bakı Ağır Cinayətlər Məhkəməsi təzədən işi qaydaya salıb geri qaytarmaq əvəzinə həmin protokolları ki, işə əlavə edilmişdi, heç bir qərar qəbul edilmədən, heç bir səbəb götürmədən bu dəfə işin içərisindən həmin protokolları götürüb kənara qoymuşdu. Yəni, hesab edirəm ki, bu qanun vericiliyi çobuş şəkildə pozulmasıdır. Ona görə hələ biz hökümün əsas məsələn gəlməmişdən belə deyək ki, haqlı olaraq Bakı Apellyasiya Məhkəməsi xüsusi qərarla Ağır Cinayətlər Məhkəməsi barəsində çıxarıb işə baxılması üçün, onların elədiyi bu deyək ki, ədalətsizliyə, bu qanunsuzluğa qiymət verilməsi üçün məhkəmə hüquq şurasına göndərildi. Mən hesab edirəm ki, orada ədalətli qərar veriləcək. Və bəri başdan bir məsələ deyim ki, bu hadisədə mən sonra bir hadisə törədi. Məlahət xanımın bacısı oğlu, bildiyiniz kimi Zaur Yusifovu öldürüb və bu ikinci bir zərbə oldu bu ailəyə. Yəni Məlahət xanımın əsas məqsədi nə idi? Məlahət xanımın əsas məqsədi cinayətkarın tutulması idi. Amma ailə daxilində İkinci bir tərəfdən bunun bacısı oğlu baş vermiş bu ədalətsizliyə, Bakı Ağır Cinayətlər Məhkəməsinin çıxartdığı hökmə belə etiraz olaraq bu işləri elədi. Bu vətənə yararlı, mən dəfələrlə demişəm, ya vətənə yararlı bir insan 44 günlük döyüşə könüllü olaraq gedib, orada şücaətlər göstərilmiş, dövlət tərəfindən tərtib edilmiş, bütün tərtibləri almış, rayon ictimaiyyəti arasında belə deyək ki, hörməti olan bir insan cinayət əməlinə sövq edildi. Yəni, bu baskı hesab edirəm ki, birbaşa bunun günahı, bu uşağın bu şəkildə hərəkət törəməsinin birbaşa günahı Bakı Ağır Cinayətlər Məhkəməsinin verdiyi qeyri-qanuni hökm idi. O qeyri-qanuni hökmün nəticəsi buna gətirib çıxarıldı. Ölüm ağır bir haldır. Çünki Allahın verdiyi canı ancaq Allah ala bilər. Ona qarşı hər hansı bir cinayət hadisəsi törədilməsi yol verilməzdir. Mən bunu pis deyirəm, nə olması nasıl olmayıram. Amma bu gəncin, 23 yaşlı bir gəncin bu hadisəni bu şəkildə törətməsində mənə səbəblən bir cəmiyyətin yox, birbaşa məhkəmə sistemində işləyən Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimlərinin birbaşa rolu var. İndi belə oldu ki, Bakı Ağır Cinayətlər Məhkəməsinin verdiyi hökm ləğv edildi. Hökm ləğv edilərək, deməli, Həsən Tağıyevə verilmiş cəza 18 il öz yerində saxlanıldı, amma onun 3 ilini kreditlə çəkilməklə
təzədən təsdiq edildi. Zaura verilmiş bəraət hökmü ləğv edildi. Zaura belə deyək ki, cəzanı törətməsi, bu cinayət hadisəsini törətməsi hissəsi təsdiq edildi ki, həqiqətən də bu cinayət hadisəsini törədib. Amma onun ölməsi ilə bağlı işə xitam verildi. Yəni bu nə deməkdir? Bu o deməkdir ki, bu cinayəti Həsən tək törətməyib, ikisi bir yerdə törədiblər. Əsas təşkilatçısı da Zaur olub. Hüquq cəhətdən sübut olunur ki, bu cinayət hadisəsi tək törədilə bilməz idi. Məsələn, bir adam belə deyək ki, orada 78 bıçaq vurub. 78 vurulmuş bıçaq sinədən vurulub, qarın nahiyəsindən vurulub, ayaqdan vurulub, kürəkdən vurulub, başqa yerlərdən vurulub. Özdə ekspert sübut edir ki, vurulmuş bıçaqlar ən azı 2 bıçağın nəticəsində ola bilər. Yəni, ki, tiyələrin girməsi, bədənə daxilə nüfuz eləməsi, aşağıdan vurulan bıçaqla yuxarıdan sinəyə vuran bıçaqların arasında fərq olub. İndi orada xeyli cəfəngcəsat danışırdı Həsən, uydurmağa çalışırdı. Amma məsələnin mahiyyətinə belə məlum olur ki, Həsən bunların belə deyə, əl buyruqçusu olmuş bir uşaqdır. Nə deyiblər, sonra eləyiblər. Mübariz müəllim, siz Zaur Yusufovla bağlı artıq cəza kəsildiyini qeyd etdiniz. Nə qədər ölümündən sonra ona iş verildi? 18 il onun cəzası təyin edildi. Amma ölməyinə görə işin icraatına xitam verildi. Amma 18 il bu törətdiyi hadisə görə ona cəza verildi. Təkrar bir də bunu vurğulayıram ki, o cür hakimlər ki, qeyri insanı hərəkət edilərək, nəyinsə müqabilində, nəyinsə işində o cür hökum çıxartmaq nəticələri gətirir, belə səbəblər olur. Çox sağ olun, Mübariz müəllim, təşəkkür edirəm. Sizə sağ olun, minnətdaram.